Salam, hörmətli insanlar. Mən bax Mingəçevir şəhərində 20 nömrəli məktəbdə hal-hazırda dərsdə olan bir müəlliməyəm. Bax, nə ışığımız yox, nə kombi sistemi işləmir. Uşaqların çoxu xəstədir, görürsüz, gəlmirlər. Boş partaları görürsüz. Mən qəhrəman müəllimə müraciət elədim. Dedi ki, müəllimə, məni narahat eləməyin. Mingəçevir şəhərindəki 20 nömrəli məktəbdə istiliyin olmaması ilə bağlı sosial şəbəkələrdə video görüntülər yayılıb. Sinif otağında videonu lentə alan müəllim bu problemin illərdir davam etdiyini qeyd edib. Hətta şagirdlərin bir neçəsinin soyuq sinifə gəlməkdən imtina etdiyini də əlavə edib. Muğan TV Qafqaz İnfo-ya istinadən bildirir ki, Mingəçevir şəhər 20 nömrəli tam orta məktəbdə cari ilin payız-qış mövsümü başlamazdan öncə istilik sisteminə baxış keçirilib. Qazanxanada baş vermiş texniki problemlər aradan qaldırılaraq mövsümə hazırlıq işləri aparılıb. Ötən günlərdə qəflətən sözü gedən məktəbdə yeraltı su xəttində sızmaların baş verməsi, daha sonra elektrik sistemində transformatorun sıradan çıxması səbəbindən istilik sisteminin verilməsində müvəqqəti problemlər yaranıb. Elm və Təhsil Nazirliyinin əsaslı tikinti və təsisat idarəsinin yerli bölməsinin əməkdaşları tərəfindən dərhal məktəbə baxış keçirilib. Adekvat tədbirlər görülərək mövcud problem aradan qaldırılıb və müəssisənin istilik sistemi bərpa olunub. Qeyd edək ki, Mingəçevir şəhər 20 nömrəli tam orta məktəbdə həftənin birinci günündən etibarən istiliyin tam şəkildə təmin olunması həyata keçirilib. Təhsil idarəsindən o da bildirilib ki, Mingəçevir şəhər 20 nömrəli tam orta məktəb ötən tədris ilində dizel yanacağı ilə qızdırılıb. Cari tədris ilindən etibarən isə fərdi qazanxanası olmaqla müəssisə qaz istiliyi növü ilə qızdırılır. Qeyd olunub ki, sözü gedən ərazidəki təhsil müəssisələrində istilik sistemi və mövcud nasazlıqlarla bağlı problem olduğu halda vətəndaşlar mərkəzi Aran Regional Təhsil İdarəsinin çağrı mərkəzi ilə 146-03 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Və hətta axırda da bir davay sözü də dedi ki, mənə zəng eləməyin, davay. Bilmirəm, bir müəllimlə, bu etika ilə, belə bir danışıqla danışmaq olarmı? Mən evlatlarımı fikirləşirəm, körpələrimin gələcəyini fikirləşirəm. Əgər ışığı, qazı düzəldə bilmirlərsə, bu qədər müraciətdən sonra, mən xahiş edirəm, odun peçi gətirib qoysunlar, mən yandırmağa, baxın hələ, bizim nəmə baxın, kifə baxın, şəhər yerində. Mən razıyam, o odun peçini, bax bu balalarım dərsə gəlincə mən odlayaram. İstidərəm onların canını. Sabahın əskərləridir, sabahın analarıdır qarşımda olanlar. Sabahın Azərbaycan vətəndaşıdır. Mənim vicdanım yol vermir ki, bu uşaqlar soyuqdan hər il biz bu əziyyəti çəkirik. Xəbərlərə qədər gəlmişdi, keçən il çəkmişdilər. Yenə də düzəldən olmadı, müvəqqəti. Düzəldib getdilər, yenə də bizim heç bir şəraitimiz yoxdur. Baxın, bax bu uşaqların günahı nədir ki, sabah bu uşaqlar Azərbaycanın hərəsi bir sahə üzrə çalışan olacaq. Bizim ixtiyarımız varmı bu uşaqları soyuqdan bu hala salmağa? İnanın ki, çoxu xəstədir. Öz də xəstəliyin tüğyan elədiyi bir dövrdə. Qəbul eləyə bilmirəm. Bir müəllimə olaraq qəbul eləyə bilmirəm. Özüm də fiziki məhdudiyyətliyəm ayaqdan. İnanın ki, özüm də üşüyürəm. Amma özümü qoyuram kənara, mən bu balalarıma qıymıram. Mən gördüyümü, yaşadığımı yaşamışam, gördüyümü görmüşəm.